Dövlət Məşğulluq Agentliyinin Gəncədə Şəkəsən regional filialı tərəfindən yeni layihəyə start verilib. Məqsəd vakansiyalara əlçatanlığı təmin etmək və işə götürənlərə vakansiya bankı barədə ətraflı məlumatları çatdırmaqdır. Agentliyin strateji kommunikasiya departamentindən Xəzər Xəbər Aza bildirilib ki, Gəncə şəhərinin xəritəsi əsasında ictimai iaşə obyektləri seçilib və filialın əməkdaşları tərəfindən 155 işə götürənlə görüş keçirilib. İşə götürənlərə agentliyin fəaliyyət istiqamətləri, həyata keçirilən aktiv məşğulluq tədbirləri, işə götürənlər üçün dəstək mexanizmləri və vakansiya bankının tələbləri barədə məlumat verilib. Görüşlərin nəticəsi olaraq Gəncə şəhəri üzrə 961 yeni iş yeri vakansiya bankına əlavə edilib. İşə götürənlərlə qarşılıqlı əməkdaşlıq barədə razılığa gəlinib.